Bir daha ezan. Kısım. Hani ezanlandım. Seçen var. Ciddi. Bastığın yerleri torpaq diyerek geçme, tanı. Düşün altında minlerce kefensiz yatanı. Sen şehit olursan, incitme, yazıktır atanı. Ver. Dərdindən divanəyəm. Ey şəhadət, şəhadət, səndə vardır səadət. Başlığın yerləri torpaq deyərək keçmə, tanı. Düşün altındakı minlərlə kəfənsiz yatan. Sən şəhid olursan, incitmə, yazıqdır atan. Vermə dünyaları, alsan da bu cənnət vətəni. Vermə dünyaları, alsan da bu cənnət vətəni.